ustanı gözləyirik, ustaları daha doğrusu. Nəhayət ki, Maybelline dəzgah üstünə sifariş veririk. Biraz keşməkeşli olacaq, çünki təkcə bizdə usta üstü dəzgah deyil. Başqa bir şey də var ki, onu biraz qərarlaşdırmaq məncə çətin olacaq. Ən əsası da nə çətin olacaq? Daşın rəngini. Bizə gələcək şirkət, yəni biz gedib orada mağazada seçməyəcəyik, özləri evə gətirirlər daşları çamadanlarda. Yəni göstərəcəm, çəkəcəm əlbəttə ki, çamadanların içindən istədiyiniz daşı, rəngini seçə bilərsiniz. Avantajı odur ki, biz onlara yox, onlar bizə daşların hamısını gətirəcək ki, oradan seçəcəyik. Çok özellikle materyal. Bunu siz verdi. Materyalı boş. Hı-hı. Peki ben götürüyorum. Bak daha ne. Çoğunu seçerek görüyoruz. Ne renk götürüyorum bu ya? Bunlar tohtu işte. Bunu siz verdi. Ya bu ya bu seçin. Bunu da boşa etsin. Diğer kere diyor. Bu işler şimdi iyi. Ne? Yok hayır. Ben ne karışım. Ben ne bir şey zerre ediyorum. Amına bak el izi kalır görsen. Hep böyle gözüm görsen. Ben burada el izi kalır kalmıyor. Ya bunda hiç kalmıyor. Bu el izinde. Götür bunu. Maşın atmaz mısın bir rengi alırlar ki? Silindir, gözünü uşanmasın. Götür, hiç dəxil olmayan bilərək götürəsin. Ama изначально выбирали, какой? А когда самый первый раз позвонили? Т-42. Не, Т-42, да? Т-42, да. Сейчас. Так, если я возвращаю, А Т-42, вот он, Т-42. То есть он темнее.
Nəhayət ki, mətbəx artıq bitdi. Çox şükür bitdi. Stulları hələ ki istifadə eləyəcəyik ta ki bura bar stulu alınana qədər. Bilirəm, çünki mətbəx haqqında uzun, geniş, məlumatlı, ətraflı məlumatlı bir video çəkəcəm. Çünki mebelin hazırlanması qiyməti istər daş olsun, istər mebel olsun, hamısı barədə ayrıca bir video çəkəcəm. Bu başqa. İndi sadəcə hazır olduğu vəziyyəti göstərim. Bilirsiniz ki, mətbəximiz çox kiçikdir və bura ayrı stol qoymaq həddindən artıq böyük yer tuturdu, manisilik törədirdi. Ona görə də kənardan belə bar stol verməyə məcbur idi. Bu hissəsi biraz dar alınsa da, məncə çox gözəl, istifadəsi olduqca rahat bir stol. Təbii ki, bizim böyük stolumuz o bir otaqda olacaq, qonaq stolu kimi, yəni yeməyə, içməyə, oturmağa. Bu sadəcə kuxnada ayaqüstü atışdırmalıq, oturub çay içməlik bir stoldur ki, o da ürəyimizə çox-çox yatdı, məncə əla alındı. Nəinki ayrıca bir stolun ortada böyük yer tutması. Bar stol dediyimiz pəncərə, ağzı, kənarı, bunları görməzdən gəlir, çünki mən indi buraları yapışdıracam. Bar stolu bitdikdən sonra dəzgah üstü gəlir ki, eyni daşdan sifariş verdi. Əslində, mənim fikrim bu pəncərə, ağzı, daşın başqa rəngdə verməkdi. Çox götür-qoy elədim, oturdum, fikirləşdim, hətta neçə saat məni gözlədilər. Amma belə qərara gəldim ki, sonda başqa-başqa daşlardan versək fərqli çıxacaq. Yəni, biri digərindən fərqli çıxmasın, elə eyni olsun deyə ikisini də bir daşdan sifariş verdik. Adi dəzgah üstü kimi dəzgah, qaz və moyka gəlir ki, moykanın ən böyük özəlliyi, çaşqıya bax, ən böyük özəlliyi, ən xoşuma gələn özəlliyi odur ki, çox dərindir və su heç cür qıraq bucaqlara sıçramır. Axtarmağımıza dəydi, yəni bu, keçən videoda gördünüz, bu moykanı almaq üçün neçə yeri gəzdik, axtardıq və nəhayət ki, tapdıq. Dayazları heç sevmirəm. Bu moykaları mən əsasən Instagram səhifələrindəki mətbəx mebellərin içində görürdüm. Çox özənirdim, xoşum gəlirdi və nəhayət ki, axtardıq, biz də belə bir moyka aldıq, tapdıq. İkinci xoşuma gələn isə bu dazatır oldu ki, yenə bunu da keçən videoda göstərmişdim. Həm yer qənaətçiliyi, həm də göz oxşayan bir görünüş verir ki, bu dazatırdan bir qismi də var idi, olar xəlaqlardır.
Yine mən fikirləşirəm ki, yenə çıxacaq ki, bunları bağırına atarsın. Ya orada lazımsa ora atarsın, lazım deyilsə atsın. İşlətdiyim qazınların hamısını sürtdüm, hətta sürtməkdən danaqlarım üstünə düşüb. Hər tərəfini sürtdüm, hələ ki yığılmışam, yığılmağa davam edirəm. Sonra bir tərəfə aldığım bu bankaları yoğursam, qurursam, içində əziyyətlərimi yığacam. Burs, əsas bursu yığacam. Yumurtaya da ki, 5 kafiyatı bitirmişəm. Yemək yerine sonra ilmanı dağını yapıştırmak. Kalkı yapıştırır, təmir oturmak lazımdır. Bu bölümü tamamıyla boşalttım, için sildim. Bura süfrələrimi, dəsmallarımı yığmaq istəyirəm. Amma onlar hamısı içərdədir. İçərdən gətirim yığa. Qalanlarını da bir-bir yerləşdirim artıq. Dəsmallarımın hamısı buradadır. Bunlar mənim cehizlik dəsmallarımdır. Azərbaycandan gətirdiyim kimi necə varsa hamısını bura yığmışam. Yəni işte bəzilərini, yəni bir ikisini işlətmişəm ehtiyacım olduqca. Qalanı hamısı bunlar bilmirəm heç nələrdir. Səhv eləmirəmsə tutacaqlardır qazan. Qazan üçün qoyum qazan altılardır. Bunlar qazan altılardır. Bu nəyə xidmət edir, bunu bilmirəm. Başqa. Burada var. Göy saxlamaq üçün. Bir əlinə çəkin içində. Göyü yuyub, təmizləyib. Bunların içində bir müddət saxlamaq mümkündür. Çünki bundan əvvəl də varım idi. Və varım idi nə? Mamam gətirmişdi. Onun üçün işlədirdim. Çox da rahat idi işlətmək. İndi özümküləri işlədirəm boy-boy. Üç boyludur. Sonra nələr var burada? Təbii ki, bunları işlətməyəcəm. Çünki elə də çox işləmir. Mənə əsasən dəsmallar lazımdır. Burada süfrələrim var. İstər parçadan olsun, istərsə də kulyonkadan olsun. Belə süfrələrim var. Bunlar balaca əl dəsmalları. Bunlar böyük. Dəsmallar. Bunları xüsusilə saxlamışam ki, saxlamışdım ki, daha doğrusu mətbəx təmiri olandan sonra hamısını ürəklə işlədim. Amma bir şeydə narazıyam ki, hər dəfə görəndə mamama etirazımı bildirirəm ki, nəyə görə mənə hamısını ağ almışam. Çünki ağda ləkə tez bilinir. Nəyinki belə rəhlilər. Belə rəhliləri çox-çox sevirəm. Çünki işlətmək rahatdır, çirklənəndə elə çox da bilinmir. Amma bu rəhlilərə sirk düşəndə, ləkə düşəndə çıxartmaq çox çətindir. Bilmirəm, bunları işlədərəm, işlətmərəm. Təbii ki, işlədəcəm. Çünki bugünə sabahə etibar yoxdur. Əgər alınıbsa, Azərbaycandan bura gəlinibsə, əlbəttə işlətməliyəm. Amma bunları çox sevə-sevə işlədəcəm. Budur. Bunları təbii ki, işlədəcəm. Sonra belə qaşıqlar da qutuqa açandı. Qaşıqlar da qaşıqlar. Bu mərhəbə dəstidir. Mənim səhv eləmirəmsə bir bu qədər də Azərbaycanda qalıb, hələ ki qalıb varımdır. Yəqin ki, bu dəfə getsək əgər, onları da gətirərəm artıq. Bunlar ən sevdiyimsə bunlardır. Təbii ki, aş pişirəndə işlədəcəm. Qazan qapaqlarına takılır ki, aş dəmləyəndə qapağın suyu aşın içində tökülməsin. Çox məntiqli və istifadəsi rahat olunan bir şeydir. Və
Bunlar dəsmallar da təbii ki bunlar burada qalacaq. Bir də buz qabları. Sonra yenə olmalıdır. İndi mən bunların hamısını, yəni işlədəcəklərimi aparıb mətbəxə yığacağam. Böyük ehtimal süfrələri aparmaram yəqin ki. Amma dəsmalları işlədəcəklərimi hamısını aparıb ora bir-bir yığacağam. Ki hələ öz işlətdiklərim də var ki bundan əvvəl onları da yuyub buraya əlavə eləyəcəm.